Dövlət müəssəələrinin maddi-texniki bazası, özəl tibb müəssəələrin maddi-texniki bazası qədərdir. Və hətta elə avadanlıqlar var ki, hal-hazırda icbari tibbi sığorta çərçivəsində alınır. O alınan avadanlıqlar özəl tibb müəssəələrində yoxdur. Eee yanlış, eee belə deyək, məlumatlar verməklə iqtisadiyyatı biraz e, səf e, başqa səmtə yönəltməyə ehtiyac yoxdur. E, i̇kinci məsələdə e, diqqətini çəkmək istirəm oponentimizin e, ki, yaxşı həkimlər dövlət məsələlərində çalışmırlar və işləmək istəmirlər. Tək bir misal deyəcəm, klinik tibbi mərkəzdən çünki oranın direktoryam. Son 2 ildə 50-yə yaxın özəl tibb məsələlərində çalışan və tək bacının yox. Azərbaycanın bir çox bölgələrində tanınan həkimlər var ki, kliniki tibbi mərkəzə işə qəbul olunur. Həmin zamanda sizdən də işdən çıxanlar var. E, bizdən işdən çıxanlar 1-2 nəfər ola bilər, e, amma təəbbül olunanlar 150 nəfərdir. Onların içində siz dediyiniz kimi Türkiyədə, Almaniyada təhsil alıb, uzmanlıq təhsili bitirən, orada hətta ilkin universitetini e, də Türkiyədə oxuyub, uzmanlığı da Türkiyə oxuyan bir sıra həkimlər var ee bu, bu bu dəqiqə üçün e, belə izah etməyə ehtiyac yoxdur. ttmhospital.az saytına girin. Klinik tibbi mərkəzin həkimlərini görəcəksiniz və o həkimlərin içində respublikanın tanınmış həkimlərini də görəcəksiniz ki, onlar özəldə çalışmırlar. Və o maddi-texniki baza dövlət mərkəzi tək onu qeyd etmək olar ki, son illərdə heç icbari tibbi sığorta başlamamışdan öncə respublikanın əksər rayonlarında Xəstəxanalar yenidən qurulub və ən müasir texnologiyalarla sıfırdan xəstəxana yaradılıb. O cür aldı xəstəxanaların çatışmazlıq məsələsinə, eee, normativ var. Əhalinin hər 1000 nəfərinə düşən çarpayı sayı. Azərbaycan Respublikasında əhalinin hər 1000 nəfərinə düşən çarpayı sayı beynəlxalq standarta uyğundur. Yəni yetərincə çarpayı var. Bu o deməkdir ki, xəstəxanalar çatır. Bütün, eee, sosial şəbəkələrdə Televiziyada, jurnal, qəzetlərdə, fərdi görüşlərdə, rayonlarla rayonlar görüşlərdə əhali arasında icbari tibbi sığortanın nə olduğu, necə xidmət göstərdiyi, hansı qaydalara uyğun olduğu izah edilir. Bir misal çəkmək istəyirəm.